Son günlər sosial şəbəkələrdə Kürçayının suyunun kəskin azalmasını əks etdirən şəkillər yayılır. Paylaşımlarda Kürçayında suyun səviyyəsinin aşağı düşməsinin yağıntılarının az olması eləcə də suvarmada istifadəsi ilə əlaqələndirirlər. Bildirilir ki, hər gün çayın suyunda azalmalar müşahidə olunur. Məsələ barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə əlaqə saxladıq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin baş hidroloqu Asif Verdiyev bildirib ki, çayda suyun azalması qısa müddətli xarakter daşıyır. Son günlər ölkə ərazisinə düşən yağış nun miqdarının normadan az olması və çaylarda sululuğun azalması nəticəsində Kür çayının aşağı axınında suyun səviyyəsində azalma müşahidə olunub. Kür çayında suyun səviyyəsinin azalması ilə əlaqədar çayda axının sürəti də azalıb. Bu dövrdə şimal-şərq istiqamətli küləyin davamlı olması və ara bir güclənməsi nəticəsində dalğalanma baş verib və dənizdən Kür çayının axınına doğru əks axın əmələ gəlib. Belə hadisə təbiət amillərlə bağlı olduğundan qısa müddətli xarakter daşıyır deyə Asifverdiyev qeyd edib.